287 sayılı. Zekalar mı istəyir? Biz sizin gələcəyiniz üçün. Gələcəyimiz üçün. Evdə. Bala. Sağlam. Olaq. Liseyimizin. Uşaqlara. Evdə qalaq. Sağlam olaq. Biz. Birlikdə. Güclük. Salam Badenar, salam uşaqlar. Bugünlük biz tərkədəyik. 65 yaşlılar çölə çıxmasın qəti qadağandır. Məktəblər ona görə bağlanmayıb. Məktəblər ona görə bağlanıb ki, siz evdə oturasınız. Ona görə bağlanmayıb. Siz həyətə çıxasınız. Ona görə yox. Biz yoxsa indi neyniyərdik? Məktəbdə yazı yazardıq. Amma bugünlük bizim başımız dərddədir. Çünki biz koronavirus tuta bilərik. Bunu siz hələ bilmirsiniz kimlər gətirib bizə. İran, Çin, çox pis yeməklər yerlər. Siz də oturun evdə, nə eləyirsiniz eləyin, bir dənə çölə çıxmayın. İstədiyiniz hər şey eləyin. Amma çölə... Nənələr, babalar, oturun evdə uşaqlarınıza baxın. Uşaqlarınıza da deyin ki, zülümdən sizi çölə çıxartdırmasın. Ya da siz çölə çıxanda maska taxın, əlcək taxın. Çünki koronavirus var. Koronavirus çox pis xəstəlikdir. Adama gəlir, ölürsən. Bir də siz heç vaxt, heç zaman çölə, heyətə, heç yerə çıxmayın. Oturun evdə. Sizin nəyinizə lazımdır çölə çıxmaq? Ya da sizin uşaqlarınızın oyuncaqları yoxdursa, siz onları oynadın. Yəni bu zülümlə xəstəlik var indi. Siz çölə çıxa bilməzsiniz. Ona görə heç kimdən görüşməyin, öpüşməyin. Çünki bu xəstəlik bizi tuta bilər. Və yoxda ki, siz apçuranda, askıranda, ya da sizin yavuz sabit var, sabitka varsa eləyin. Siz ondan sonra onu atın çöplüyə, biz yeşiyinə. Siz bu koronavirusa yayılmamaq üçün bu qaydalara əməl etməlisiniz. Bu qaydalara əməl etməsəniz, tutula bilərsiniz. Bu xəstəlik çox pis xəstəlikdir. Özünüzə yaxşı baxın. Uşaqlarınız salamat qalsın. Sağ ol. Salam, salam, bildiyimiz kimi koronavirus adlı bütün dünyada xəstəlik yaranıb. Biz ona asanlıqla qalib gələ bilərik. Ona görə əllərimizi tez-tez şpritləməliyik. Və əllərimizi sabunla yumalıyıq. Əgər yumuşaq, çoxlu mikroblar var, biz onu görmürük, amma onlar bizi görür. Əllərimizə yapışaq və əllərimizi yumaşaq, əllərimizi yuməsək xəstə düşə bilər. Ona görə əllərimizi yumalıyıq. Çölə gedəndə maska taxmalıyıq. Biz çalışmalıyıq ki, çölə çox çıxmayaq. Çölə çıxmayaq. Evdə qalın, sağlam olun. Mən sən düşürəm, sən də mən düşün. Allahın köməyi ilə biz hamımız bu xəstəliyə qalib gələcəyik. Evdə qal, təhsildən qalma. Gəlin evdə qala, sağlamlığımızı qoruyaq. Əllərimizi tez-tez yuyaq,
temizliğe riayet eder. Koronavirüsten uzak olur. Ya Elsen, sanatın, müziğinin, edebiyatın, ressamlığının en güzel nümuneleri mersevde yaradır. Gelin biz de evde olduğumuz müddette bu şansa sıvade edelim. Evde kalıp evde yaradarak virüsten birlikte galip gelelim. Edada. Bana bir şey olmaz deme, evde kal. Bana bir şey olmaz deme, evde kal. Evde kal, tersinden kalma. Bana bir şey olmaz deme, evde kal. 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 Evde kal, tersinden kalma. Bana bir şey olmaz deme, evde kal. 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 Biliyorum çok sıkıldın. Dışarı çıkmak istiyorsun ama olmaz, evde kal. Olmaz, evde kal. Belki okulu özledin, arkadaşlarını istedin ama yoklar, evde kal. Yoklar, evde kal. Oyuncaklarını dağıt, yatağına çık, zıpla. Biraz da mutfağı karıştır ama evde kal, evde kal. Annene babana hikaye anlat, sabah akşam saklan. Oyna, biraz da yardım et onlara. Ama evde kal, evde kal. Evde kal, evde kal. Mikroplar dışarıda, sen evde kal. Evde kal, evde kal. Geçecek bunlar, evde kal. Yaza ne kaldı şurada? Mikroplar. Salam ey torpaq, gəli mən danışım, sən qulaq as. Eşidirsən mi gəlir həm bağırdı, həm bu avaz. Bilirəm tərkibində vardı şəhid məzarları. Və bir də görməsən bu özünə qəbir qazanları. Sənə görə nə qədər getdi can, amma ki dəyər buna. Ölümünə doğru gedər addım atsa əgər bular. Bizim bu torpaqlara düşmən indi mi varisdi? Onlara qanutduran İbrahimov mübarizdi.